Selamun aleyküm ve rahmetullahi ve berekatuhu. Unutulmuş sünnelerden biri de bir insanın ailesinden kimse hastalandıkta onu sünneye uygun muhalece etmemesidir. Ayşe radıyallahu anh'den hadis var. Sahih Müslim'de 2192 numaralı hadiste Ayşe radıyallahu anh'a deyir ki Peygamber sallallahu aleyhi ve sellemin ailesinden kimse hastalandıkta zövcəsi, övladı və s. kim, ailəsindən kimsə xəstələndikdə Peyğəmbər s.ə.v. onu Fələq Nəs surələrindən müalicə eləyərdi. Yəni, bu iki yöntəmlə olur. Ya bir insan ovcunun əlini açır, ovcunun içinə Fələq Nəs surəsini oxuyur və üfləyir və xəstənin bədəninə çəkir və yaxud da xəstənin özünə oxuyur birbaşa. Fələq nə surələrini. Bu sadəcə və sadəcə, əziz qardaşlar, sehir, cadu bunlara aid deyil. Ayşə radiyallahu anhənin dediyi söz ümumiyyətlə bütün xəstəliklərə aiddir. Ona görə bizlər də ailə bahçısı olaraq Peyğəmbər s.ə.v-in həyatına uyğun ailə həyatımızı da düzənləməmizə önəm vermək lazımdır. Bunu həyatımızda bacardığımız qədər tətbiq etməmiz lazımdır. Əssəlamu aleykum və rahmetullahi və barakatuhu.